Telemekanın tək tərz yarışmasında bu həftə yenə aləm bir-birinə dəydi. Heç bəyənmədim. Bir dənə aləmi qatmağı var. İndi ondan da betər oldu. Paltara yazılım gəldi mənim. Elza Seyidcahan iştirakçıların hansı sözünə əsəbləşib ayağa qalxdı. Siz hələ mənə gəlib çatmağınıza gedin, hələ bir bozbaşınızı pişirin. İştirakçı Samirə veriliş boyu nədən narazı qaldı? O saç o paltara getmir axı. Kim sizə dedi? Bilib bilmədiyinizi danışmayın. Münsiflər hansı iştirakçını səliqəsiz adlandırdı? Bu səliqəsiz qızdır. Sən bugün parıldamırsan. Bütün bunlar bazar düzündə.